Qurban Məmmədov və onun arxasında duran hakimiyyətdə və başqa dövlətlərdə şəbəkəsini ifşa eləyəcəyini bəyan elədim. 2 gün sonra bu yanğın baş verdi. Azərbaycan Avropa Hərəkatının prezidenti Ramin Hacılının evi yenidən artıq ikinci dəfədir ki, yanıb. Ramin Hacılı iddia edir ki, ev ərazi olaraq bahalı torpaq sahələrinin olduğu yerdə, yəni 8-ci kilometr bazarının yaxınlığında yerləşdiyi üçün orada bina tikmək istəyən tikinti mafiyası tərəfindən yandırılıb. O əlavə edib ki, ilk yanğından öncə o çıxış edərək bu ərazidə yanğın törədiləcəyini demişdi. Maraqlısı odur ki, bu hadisələr rayonun yeni icra başçısı vəzifəyə təyin olunduqdan sonra baş verməyə başlayıb. Hətta ərazidəki çoxillik ağacların dibi qazılarıb, ora onların quruması üçün kimyəvi maddələr tökülüb. Qurban Məmmədov və onu himayə edənlər barədə çıxışından sonra ikinci dəfə evinin yandırıldığını iddia edən Ramin Hacılı bildirib ki, dəfələrlə təhdid olunmasına baxmayaraq, hadisənin səbəbkarlarını sona qədər ifşa edəcək. Yanğın hadisəsi bu ərazidə baş verib ilk dəfə 2017-ci ilin mart ayının 29-dan 30-dan keçən gecə saatlarında. Hansı ki, ondan bir ay öncə mən mətbuatda çıxış eləmişdim və bu kadrlar YouTube-da da var və bildirmişdim ki, yanğın baş verəcəyi gözlənilir burada, buranı yandırmaq istəyirlər. Çünki bina tikmək istəyir tikinti mafiyası və onun arxasında duran məmurlar artıq hərəkətə keçiblər. Ondan öncə yanğın baş vermişdi yaxınlıqda bir evdə və iki körpə uşaq yanmışdı içində. Daha sonra bu ərazidə başqa bir evdə yanğın baş vermişdi. Və həmin vaxt mən bildim ki, artıq bu yandırma kampaniyası gəlib bizim evə də çıxacaq və bir də mənə təhdid eləmişdilər, bildirmişdilər ki, evi yandıracaqlar. Sən çünki filan kəslərin sözünə qulaq asmırsan, filan tapşırığı yerinə yetirmirsən və s. Mən təbii ki, təhdidlə hərəkət eləməmişəm heç vaxt, nə də hər hansı bir şirinlikləndirici təkliflə hərəkət eləməmişəm. Fikirləşdim ki, bunu ictimailəşdirim və ictimailəşdirərək qarşısını alım. Bundan sonra heç kim bu evi yandıra bilməz. Lakin görünür çox güclü qüvvətlər və mənim ictimailəşdirməyimə baxmayaraq 10 gün keçməmiş, daha doğrusu 1 ay keçməmiş ev yandırıldı. Fevral ayının 27-sində mən açıqlama verdim. Üstündən keçdi mart ayının 29-u gecə ev yandırıldı. Həmin zaman Fövqəladə Hallar Nazirliyi bildirdi ki, qısa qapanmadan baş verib yandırılmadan söhbət gedə bilməz. Mən isə onlara bildirdim ki, mən şübhələr içindəyim və bu hadisələr Nizami rayon icra başçısı təyin olunandan sonra sürətlə getməkdədir. 2015-ci ildə o icra başçısı təyin olunub və ondan sonra sürətlə evlər yanmaqdadır. Lakin iddia elədilər, laboratoriyadan güya ekspert rəyi gətirdi və s. Tamam dedim. Salamat qalan bütün hər şey, çəpər, ağaclar və s. bu 2 il müddətinə bunlar hamısı quruduldu, yandırıldı, sıradan çıxarıldı. Ağacların dibin qazıblar, kislata töküblər. Baxın, bu yolqa ağacıdır, şam ağacıdır. Bu şam ağacının dibini qazmaq kimə lazımdır? Bunun bütün şam ağaclarının dibi qazılıb və mən iddia edirəm ki, bunun dibinə kislata və yaxud da ağacları qurutmaq üçün nəsə tökülür. Baxın, bütün ağaclar, şam ağaclarının dibləridir. Hansı ki, şam ağacı sulanmır. Sulanması lazım olan ağacların dibi qazılmayıb və onlara heç nə olmayıbdır. Çünki onlar sulanmadan quruyacaq, yəni sulamasanız quruyacaq. Əşyalarım var idi, vaqonun içi qalırdı və həmin vaqonda bu günlərdə gecə saatlarında yandırıldı. O vaqondan yanan yanğının, bunun qapısı dəmir olub, üstü bağlı olubdur və yalnız yanğın söndürənlər onun üstünü qırıblar ki, içəri sökə bilsinlər, qapısını qırıblar. Oradan yanğının, bu ağacın bu hissəsinə keçməsi mümkün deyil. Bu ağacın bu hissəsinə yanğın oradan keçə bilməz. O ağacın o hissəsinə yanğın keçə bilməz. Ora bu ağaclara benzin töküblər, çünki bu ağaclar heç cür quruda bilmirlər. Çox, belə deyək də, uzun ömürlü ağacdır. Daha sonra hamamı görürsünüz nə qədər aralıdadır. Oradan ora yanğının keçməsi mümkün deyil, onun içi yanıb, onun içindəki taxtalar yanıb. Demək ki, ora da benzin dökülüb. Yol çəkilən zaman icra başçısı gəlib burada olub, bir gün sonra yandırılıb. Nizami rayon icra başçısı necə olur ki, gəlir bura bu yol çəkilişi prosesinə tamaşa eləyir və ertəsi gün burada yanğın baş verir. Mən iddia edirəm ki, bütün bunların hamısının baş verməsində tikinti mafiyası və onların arxasında olan məmurlar dayanır. Yoxsa ki, bu buranı başqa kimsə, maraqlı şəxs gəlib yandırmaz, heç kim bu şəxsi qərəzliyi eləməz. Hansı ki, bir hadisə baş verir, ondan bir gün sonra oldu. Mən Qurban Məmmədov və onun arxasında duran hakimiyyətdə və başqa dövlətlərdə şəbəkəsini ifşa eləyəcəyini bəyan elədim. 2 gün sonra bu yanğın baş verdi. Demək ki,
bu hadisələrin baş verməsində əlaqə də axtarmağa dəyər. Bu da bir argumentdir. Və mən düşünürəm ki, bütün bunların hamısını baş verən insanlar hal-hazırda Fövqəladə Hallar Nazirliyinə təhqiqat gedir. Eyni zamanda Daxili İşlər Nazirliyi təhqiqata başlayıb, məndən ifadə alırlar, bugün də alacaqlar. Və iddialarımı irəli sürmüşəm. Düşünürəm ki, obyektiv istintaq aparılacaq. Cəza çəkməli olan şəxslər cəzalandırılacaq. Xüsusən də bu ağaclara, bu insanların yaşadığı yerlərə bu cür şəkildə qəsd edənlər ifşa olunacaq və hər kəs ağlını başına yığacaq. Bundan sonra insanların evini yandırmağa cürət eləməyəcək. Bir evi yandırdılar, içində iki körpə bala tələf oldu. Bu kimi hallara baş vurmayacaqlar və bundan çəkinəcəklər. Mənim məqsədim, çalışmalarım bundan ibarətdir. Dərəbəyli, yəhsizlikdir Nizami rayonunda və bu hal davam eləyir. 2 ildir Fövqəladə Hallar Nazirliyi təzminat müəyyənləşdirib, bu təzminatı ödəməkdən imtina eləyir. Niyə? Çünki onlara tapşırıq verən var ki, təzminat verməyin. Niyə Nizami rayon icra hakimiyyəti bu şəkildə davranır? Bütün buraları təmizləmək, yandırmaq bununla məşğuldur. Çünki maraqlıdırlar və bunların hamısını mən ifşa eləyəcəm. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.